Hoş gördük gününüz şen ve uğurlu geçsin. Bildiğiniz kimi 29 aprel Ümumdünya Rəqs günüdür. Buna göre de Gənclər Klubunun bugünkü buraxılışını sırf rəqs mədəniyyətinə həsr etmişik. Bununla bağlı studiyamızda qonaqlarımız da var. Qonağımız Xaçmaz rayon Heydər Əliyev Mərkəzinin nəzdində fəaliyyət göstərən rəqs qrupunda və paralel olaraq Quba rayon Gənclər Mərkəzində rəqs təlimləri həyata keçirən Red Style rəqs qrupunun bədii rəhbəri Murad Misrixanovdur. Həmçinin digər qonağımız da var. Televiziyada həm həmkarıq. Bundan əlavə də Quba rayon Gənclər Mərkəzinin rəqs müəllimi və həmçinin Elay rəqs qrupunun bədii rəhbəri Xəyalə Qasımbəylidir. Hər iki qonağımızı salamlayıram. Xoş gəlmisiniz deyirəm. Xoş gəldin. İlk olaraq belə bir sualla giriş eləmək istəyirəm ki, rəqsin tarixi, yaranması barədə bir balaca məlumat verərdiniz həm tamaşaçılara, həm də auditoriyamıza. İlk olaraq bu bayram münasibəti ilə bütün rəqs sevənləri təbrik edirəm bugün münasibəti ilə. Rəqs 2-3-cü minilliklərdə Tunc dövründə meydana gəlmişdir. Bunun da sübutu olaraq Qobustan qayalarının üzərində yallı rəqs edən insanların şəkilləri təsvir olunmuşdur. Bu da yəni ta qədimdən yəni insanların rəqsə olan marağını göstərir. Aha, buyurun sizi dinləyək. Balacalıqdan əlbəttə ki, gələn bir həvəsdir. Yəni, hamısı rəqsə getsə də rəqs müəllimi olmur. Mənim yanında uşaqlar da var, onlardan hamısı da rəqs müəllimi çıxmır. Yaxşı öyrənən var, pis öyrənən var. Bizdə də vaxtında, mən də həmin məktəbdə oxuyanda rəqs kursları keçəndən bu yana ona həvəs göstərmişəm. Marağım olub, məşğul olmuşam. Hələ illərin təcrübəsi ilə gəlib müəllimli səviyyəsində çıxırıq. İlk olaraq hansı rəqsdən başlamışsınız, maraqlıdır? Biz Dağıstan rəqslərində başlamışıq. Qusarda təlim keçmişəm mən özüm. Dağıstan ləzginkası, sırf ləzginka olaraq başlamışıq. Xəyalə xanım, sizi də zəhmət olmasa bu suallar ətrafında istəyərdim. Niyə rəqs müəlliməsi oldum? Çünki uşaqlıqdan həvəsim var idi. Yazılmışdı məktəb dövründə, 12 yaşımdan başladım. Rəqsə həvəsi müəllimimdən yarandı təbii ki, uşaqların ona göstərdiyi sevgi, diqqət, yəni məndə də müəllimliyə qarşı yəni həvəs yarandı. Həmişə yəni uşaq olanda da müəllim olmaq istəyirdim, amma bu rəqs müəlliməsi olmaq deyildi, amma sonradan fikirlərimi dəyişdi, rəqs müəlliməsi olmaq istədim və özümdə o yəni həvəsi və o istedadı gördüyümə görə, müəllimimin də yəni mənə güvəndiyinə görə, yəni qərarı aldım ki, mən rəqs müəlliməsi ola bilərəm və həvəsim də çox idi, yəni bu sənəti davam etdirmək üçün müəllim olmağı düşündüm. Digər bir sual, sırf Xəyalə xanım, siz hansı rəqslə başladınız fəaliyyətə, hansı rəqsə, hansı rəqs növünə maraq göstərmişsiniz? Məndə düzünü desəm, uşaq vaxtı xarici rəqslərinə daha çox marağım var idi. Amma getdikcə milli rəqslərimizi daha çox sevdim və bunun üzərində daha çox çalışdım. Hər zaman müəllimimə də deyirdim ki, yəni mən xarici rəqslərdə öyrənmək istəyirəm, milli rəqsi, yəni o qədər də bəyənmirəm, mənə çətinmi gəlir, yəni özümü onda görə bilmirəm deyirdim. Amma zaman keçdikcə tam əksinə oldu, milli rəqslərimizi daha çox sevdim və çalışıram ki də gənc nəsillə də, yəni həmçinin balacalara da milli rəqslərimizi daha çox sevdirim. Belə, Elay rəqs qrupu, yəni adı çox maraqlıdır. Sırf niyə Elay rəqs qrupu və nə zaman başladınız bunun yaranmasını, yəni necə qərar verdiniz? Mən daha öncə Şərq İncisi rəqs qrupunda çalışırdım, öz müəllimin yanında, Akif Fərəcizadənin yanında. Orada məktəb dövründən başlamışdım müəllimə kimi fəaliyyət göstərməyə. Sonra qərara gəldim ki, artıq öz qrupum olmalıdır, özümün sırf, yəni özəl qrup olmalıdır. Buna görə Elay rəqs qrupunu yaratmaq istədim. Niyə Elay rəqs qrupu? Çünki adını seçərkən çox düşündüm ki, yəni mən nə seçməliyəm, heç bir yerdə olmasın. Elay, yəni mənə daha çox yaxın gəldi və bildiyimiz kimi Elay rəqs Elay sözünün mənası ucalıq deməkdir. İstədim ki, rəqslərimiz ucalsın. Maraqlıdır. Maraqlı bir ad seçmişsiniz, gözəl bir ad seçmişsiniz. Ona görə də bu işdə sizə uğurlar. Murad bəy, sizdə də maraqlı rəqs qrupu, yəni adı çox maraqlıdır, Red Style. Siz də yaranması və adının seçiminə əlaqədar danışardınız. Mən də hələ əvvəllər Xəyalə müəllimə kimi başqa qrupda, bizdə Qusarda qrup var idi, orada fəaliyyət göstərdi, yəni oynayırdıq. Ondan sonra bir ildir bizdə qrupu yaratmışam, qrupu özüm yaratmışam, Red Style. Bu qrupu yaratandan sonra da ad fikirləşə bilmirdi, ad biraz çətin idi, hələ
Xəyal müəllim demiş ki, hə, çətinliyini tapırdıq adı. Ondan sonra bizə uşaqlar, bizim formalarımız da qırmızı rəngindədir. Çox qırmızılıq çox təşkil edir. Ona görə bu ingiliscədə oradan belə şey elədi. Red style. Oradan gələn bir ad oldu bizə. Lap yaxşı. Sizə də uğurlar. Sağ olun, çox sağ olun. Qrupumuzla bərabər. Neçə müddət artıq qrupunuz fəaliyyət göstərir? Bizdə bir ildir. Keçən ilin əlbəttə bu aylarından başlamışıq. Yaydaca fəaliyyətdir bizi qrup. Siz də Xəyal xanım. Mən də az öncə də qeyd etdiyim kimi daha əvvəl çalışmışam, amma Ela Rəqs qrupunun yarama tarixi keçən il aprelin 9-unda. Bu illərdə, yəni artıq bir ilini qeyd etdi, bəli. Təbrik edirik ondan bağlı da gec də olsa. Burada auditoriyamızda əyləşib, onları da salamlayıram hər birini. Belə deyək, sizə də sual ünvanlamaq istəyirəm. Aranızda rəqslə məşğul olanlar varmı? Ümumiyyətlə mənə gəlir ki, var və hansı rəqs növü ilə məşğul olursunuz? Buyurun. Məhərrəmov Hikmət, 22 yaş, Quba rayon. Vaf, yaxşı. Mən 10 yaşımdan, yəni uşaq yaşlarımdan Qafqaz rəqsləri ilə məşğul olmuşam. Lezginka, Avar rəqsləri. Yəni, rəqs elə bir şeydir ki, o elə bir məşğul olmaqdan əlavə, yəni içindən gəlməlidir də o. Müəllimim olmayıb, yəni müəllim yanına getməmişəm. İnternetdən baxaq, ora bura, yəni belə özüm öyrənmişəm. Hətta. Aha. Nə gözəl, o dərəcə yəni həvəsli olmuşsunuz. Bəli, bəli. Yəni rəqsin də ki həyatımızda müsbət cəhətləri çoxdur. Ən azından yəni kök insanlara kömək edir arıqlamaq üçün. Bəli, mən o yerə toxunacaqdım rəqsdə. Yəni ki faydalarla bağlı. Buyur. Bəli, bir çox faydaları var. Başqa? Nə zamandan artıq məşğulsan? Belə deyildi həvəskar şəkildə. Mənim 22 yaşım var. Hardasa 10 yaşından rəqslə məşğul olmuşam. Sırf professional 17 yaşımdan, yəni 5 ilə yaxındır rəqs eləyirəm. Yəni əvvəl öz qrupum da olub, yəni hal-hazırda işləmirəm. Yəni professional rəqqas kimi də belə fəaliyyət göstərirəm. Hansı qrupda fəaliyyət göstərmisiniz? Öz Zolotoy rəqs qrupum olub. Sonra elə oldu ki, yəni qrup dağıldı da. Aha. Qollarımız ayrı düşdü. Olsun. Belə deyək də sizin fikirləriniz maraqlı idi. Siz sırf avar rəqsləri, lezginka rəqslərini məşğul olmuşsunuz. Digər auditoriyada əyləşənlərdən rəqslə məşğul olan? Mən Gülanə İbrahimova, Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialında təhsil alıram. Aha, buyurun. Rəqslərdən lezginka rəqsi ilə məşğul oluram. Əslində çox da uzun müddət deyil başladığım. Xəyalı xanımın tələbəsiyəm. Lap yaxşı, buyurun. Nə zamandan artıq məşğulsan? Çox uzun müddət deyil, 2 həftə oldu. Buyurun, sizi tanıyaq. Rəslov Rəsul, 5 saylı məktəbdə oxuyuram. 8 ildir rəqslə məşğulam. Aha, hansı rəqslə növünə məşğulsuz? Milli lezginka. Lezginka. Milli rəqs növlərinə marağınız necə olub? Çox vaxt burada əksəriyyəti lezginka və yaxud da xarici rəqslərə üstünlük verir. Sizdə necə olub milli rəqslərə maraq göstərmişsiniz? Yəni, sevindirici bir haldır yəni bu. Amma maraqlıdır ki, necə olub ki, yəni ona müraciət etmişsiniz milli rəqslərə. Mən ilk dəfə rəqs edəndə rəqs müəllimi milli rəqsə keçirdi. Orada elə oldu, həvəs yarandı. Ondan sonra keçdim lezginkaya. Lezginka öyrəndim. Artıq 8 ildir dedin. Artıq 8 ildir, hal-hazırda getmirəm. Artıq öyrəndiyimi fikirləşirsən. Artıq bütün incəlikləri, sirlərini bilirsən. Belə deyək də, mənə maraqlı deyirsən ki, artıq, yəni ki, mənə gəlir ki, yetər qədər getmişəm. Orta məktəbdə neçənci sinifdə oxuyursan? Hal-hazırda 10-cu sinifdə. 10-cu sinifdə. Yəni, belə başa düşdüm ki, artıq dərslərə fikrini vermək istəyirsən, gələcəkdə kim olmaq istəyirsənsə, o sahəyə yönlənmək istəyirsən. Lap yaxşı, uğurlar sənə. Yenidən qonaqlarımıza geri dönmək istəyirəm. Belə bir sualla, yəni bu sahənin mütəxəssisi kimi, mənə maraqlıdır, uşaqlar qrupa necə seçilir yəni? Bizdə uşaqlar, məsəl üçün, seçilməyinə elə bir məhdudiyyət yoxdur. Əsas yaşdır, yaşda da elə bir məhdudiyyət yoxdur, onu da deyim. Çünki 5 yaşdan, 6 yaşdan mən uşaqları götürürəm, ondan balaca yox. O 5 yaşda uşaqları da əslində götürmürəm, 6 yaşdan yuxarı götürürəm mən. Sırf niyə 6 yaşdan aşağı götürürsünüz? Çünki uşaqlar, elə valideynlər gəlir ki, mənim uşağımın rəqsə həvəsi var, mən bunu rəqsə qoymaq istəyirəm, mahnı eşidən kimi oynayırlar, nə eləyirlər. Ancaq ki, o uşaq oynasa da, nə etsə də, onlar o hərəkətləri qavramalıdır. Onun götürmə qabiliyyəti olmalıdır, söz başa düşməlidir, hərəkətləri keçəndən sonra yadda saxlamalıdır, sonra bir rəqs göstərişi göstərməlidir. Ona görə o yaş məhdudiyyəti bir 6, ən azından məktəbə gedən uşaqlar biraz ayıq oyaq olsunlar gərək ki, ondan sonra biz onları qrupa götürək. Aydındır. Xəyalə xanım, sizdə də eyni yaş məhdudiyyətidir, yoxsa necə? Yaş məhdudiyyəti, yəni
gimnastikaya gələndə 3-4 yaşında da götürmək olur. Yəni, təbii ki, bu uşağın özündən asılıdır. Mən deyərdim ki, elə uşaq var ki, 6 yaşında öyrənə bilmir, amma 4 yaşında elə, yəni mənim yəni, gördüyüm qədər ilə 4 yaşında elə tələbəm var ki, o 6 yaşdakindən daha yaxşı öyrənir. Hətta bir ayın içərisində daha gözəl nəticə göstərir. Buna yəni əsasən milli rəqsə gələndə uşaqların sümükləri daha yaxşı inkişaf edir. Yəni yorulmurlar hərəkətləri işləyərkən, amma gimnastikada 3-4 yaşdan başlamaq daha yaxşıdır, amma bu da uşaqların nazlanması ilə, onlarla daha səbirli davranmaq lazımdır. Buna da yəni onlarla səbirli davrananda daha yaxşı olur işimiz, amma yəni biraz çətin olur düzdür. Düzdür. Amma milli rəqsə yəni yoxlandıqdan sonra plastikası, ritmikası bunlar yoxlandıqdan sonra yəni qrupa yazılır. Hə, əsas ön planda bunlardır, bu özəlliklərdir. Hansı növ rəqsləri öyrədirsiz? Yəni xarici rəqslər öyrədilirmi? Tələbat daha çox hansı növ rəqslərədir? Mən deyərdim ki, qızlarımız üçün daha çox qızlar üçün deyəndə ki, valideynlərini yəni nəzərdə tuturam, balacaları gətirərkən qız uşaqların daha çox milli rəqsə qoymaq istəyirlər, amma oğlanları gətirərkən ləzginka, daha çox xarici rəqslər istəyirlər. Amma yəni hal-hazırda tələbat daha çox milli rəqslərimizədir. Nəyə əsaslanaraq sırf oğlanları ləzginkaya qoymaq yəni istəyirlər, amma qızlar daha hərəkətli olduğuna rəqslər görə bəlkə də bilmirəm, amma gənclərimiz daha çox xarici rəqslər üstünlüyü verirlər, milli rəqslərimizdən uzaq qaçırlar. Yəni belə deyərdim. Aha. Murad bəy, sizdə? Bizdə də eyni, bizdə mənim öz kurslarımda daha çox ləzginkaya həvəs göstərirlər, daha çox ona yazılırlar. Millidən o birisi milli rəqslərinə ritm olsun. Bizdə beygəlin rəqsləri olur. Birinci sinif uşaqları olsun, məsəl üçün, onların əlifba bayramları olur. Son zəng uşaqları üçün onların son zəng tədbirlərində rəqslərin biz təşkilləyirik. Həmçinin əlifba bayramlarında. Tək o balaca uşaqlar üçün də oğlan beygəlin formasında əlifba bayramları üçün təşkilləyirik. Həmçinin də beygəlinləri özlərini. Ondan əlavə normal kursa gələnlər bizdə daha çox ləzginkaya gəlirlər. Milli rəqslərdən də əsas ritmə. Belə baxıram, ləzginka üstünlüyü təşkil edir, əsas bu rəqs növünün üstünlüyü verilir. Hə. Söhbət açılmışkən mənə maraqlıdır, bəygəlin rəqslərinə üstünlüyü verənlər sırf belə deyək də toya hazırlaşan gənclərimizdir. Bəli, bəli. Hansı növ rəqslərə üstünlüyü verirlər onlar? Onlar da ləzginkadan olsun, millidən olsun, vals olsun, hansı oldu, fərqi yoxdur. Özləri ürəkləri hansını istəyirsə onu biz keçirik, onu öyrədirik. Uşaqlarla işləmək asandır, yoxsa gənclərlə işləmək asandır? Valla, mən üçün onun fərqi yoxdur. Əsas qavraya bilən uşaq olsun gərək. Xəyalı müəllimə demişkən, yəni uşağın 4 yaşında, 5 yaşında elə uşaq var ki, o səni heç yormur, göstərdiyin dərsi rahat formada öyrənir. Ancaq ki, böyük uşaq da var ki, heç onda da dərs keçə bilmirsən. Aha, yəni, o, yəni yaşdan asılı deyil. Yaşdan asılı deyil. Qavramadan, həvəsdən, maraqdan asılıdır. Onun öz şəxsi qabiliyyətindən, bacarığından asılıdır. Aydındır. Buyurun, xəyal. Mən deyərdim, çətinliyin qalanda balaca uşaqlarla işləmək biraz çətindir. Yəni onların səbirlə davranmaq lazımdır, amma gənclərimizlə elə deyil. Yəni istədiyimiz şəkildə danışa bilirik. Amma balaca uşaqlarla danışanda daha çox diqqətli olmaq lazımdır. Birinə diqqət ayırdıqda digəri küsür, incir, nazlanır, belə hallar çox baş verir. Və yəni belə olduğuna görə mən deyərdim ki, amma gənclərə baxanda bizim balacalar daha tez öyrənir deyərdim. Çünki uşaqların mənə gəlir ki, beyni, yaddaşı daha təmiz olur. Daha həvəsli olurlar. Həm də daha həvəsli olurlar. Yenidən auditoriyamıza müraciət etmək istəyirəm. Burada rəqsə həvəs göstərən, sırf rəqslə məşğul olmayıb, rəqsə həvəs göstərənlər varsa, buyurub danışa bilərlər, qonaqlarımızı da suallarını da yönləndirə bilərlər. Buyurun, mən Qasımov Musa, texniki təmayül liseydə oxuyuram, hal-hazırda 16 yaşım var. Mənim də rəqsə öz həvəsim var, çünki rəqs bədənin dilidir. Musiqi sədaları altında bədənin dilidir. Mən bir sual səsləndirmək istəyirəm. Buyur. Tez-tez qarşılaşıram ki, mən belə bir sual verirlər ki, biz rəqsi nə vaxta öyrənə bilərik? Çünki bəziləri deyir ki, mən bir ay tədbirə getmək istəyirəm, 10 günə toydur və yaxud da bir ay sonra toyumuz olacaq və mən rəqs öyrənmək istəyirəm professional şəkildə. Belə bir sual səsləndirmək istəyirəm Xəyalə xanıma ki, bu mümkündürmü? Və tutalım, bir aya, 10 günə, hansısa bir zaman müddətində rəqs öyrənmək olurmu? Buyurun Xəyalə xanım. Sualınıza görə təşəkkür edirəm. Bəli, bu suallar bizə çox-çox rast gəlir deyərdim. Hətta olur ki, yəni tədbirəmi və yaxud da hazırlaşmaq istədikləri yerə, yəni müddət az qalıb, yəni bir ay deyil. Amma yəni gec, yəni deyirlər, yazılmaq istəyirlər qeydiyyata.
Buna görə də yəni ilk olaraq insan özündən asılıdır. Yəni necə öyrənəcəyindən, həvəsindən, yəni qavramasından asılıdır. Bir də ki, yəni seçdiyi rəqsdən asılıdır. Hansı rəqs ifa edəcəyindən asılıdır. Aha. Əsas həvəs önəm daşıyır. Mən deyərdim ki, yəni ən azından 2 ay, 3 ay yəni əvvəl olsa daha yaxşı olardı. Amma təbii ki, bəlgənin rəqsləri olarkən bir ay qabaq yəni biz məşğul oluruq. Hətta deyərdim ki, bəzən gecikən tələbələrimiz olub ki, bəlgənin olub 3 gün ərzində, 3-4 məşq ərzində yəni olandan daha gözəl, yəni o bir ay gələnlərdən daha gözəl yəni nəticə alınıb. Gözəl. Əsas odur ki, yəni həvəs olsun, maraq həvəs olsun. Həvəs olsun, alınmayan. Amma daha yəni, keyfiyyətli alınmağı üçün də öncədən müraciət etmək daha məqsədə uyğundur. Buyur, səni dinləyək. Mən Babayev Elçin. Aha, Elçin. Qulaq iş nömrəli məktəbində oxuyuram, 10-cu sinifdə təhsil alıram. Mənim əsasən rəqsə də həvəsim var. Mənim əsas ifa elədiyim nağara sənətidir. Təşəkkür edirik. Arxa sırada əyləşənləri də dinləyək. Həbbov Nazim. Texniki təmalli liseyi, 10-cu sinif şagirdiyəm. 16 yaşım var. Mən 3-cü sinifdə tara həvəsim oldu və evdə məni yönləndirdilər ki, tar yox, qarma. Mən özüm biraz həvəssiz getdim. 3-cü sinifdə başladım təhsil almağa. Təhsil aldığım müddətdə 1-ci, 2-ci illərdə çətinlik çəkdim. Artıq 3-cü ildə daha da həvəsim artdı. Yəni, musiqi daha yaxşı can atdım. Yəni, boş vaxtlarımda rəqsdən də məşğul oluram. Yəni, həvəsim var rəqsə. Hansı rəqsə maraq göstərirsən? Belə əsasən, milli rəqslərə, şalaxı, qaytağı, belə yəni, ritmik, tez templi. Sevindirici aldım milli rəqsləri. Mən kimsə deyəndə ki, milli rəqslərə həvəs göstərirəm, həqiqətən buna sevinirəm. Yəni, sırf hal-hazırda qarmonla məşğul olursan mı, yoxsa artıq onu da bir kənara qoyursan? Yəni, evdə özümün şəxsi qarmonum var. Boş vaxtlarımda, yəni, üzüm-üzüm edirəm. Onunla bağlı kursa getmisən, dedin? Bəli, 5 il edmişəm, diplomumda var. Diplomumda var, lap yaxşı. Bəs qarmona getdikdən sonra dedin ki, mən başqa bir musiqi alətinə həvəs göstərirdim. Qarmona getdikdən sonra musiqi aləti artıq yaddan çıxdı mı, yoxsa ki, sırf artıq o beynində də qalıb ki, mən bunu istəyirdim, buna hardasa görəndə o musiqi alətini həvəs göstərsən, can atırsan mı? Yo, yəni belə həvəsim var idi. Qarmona getdiyim müddətdə orada yoldaşlarım var idi, o tara gedən. Yəni onlara baxdım, gördüm ki, biraz qəlizdir, çətindir. Düzdür. Tar həm qədim milli musiqi alətimizdir. Ondan əlavə də ki, öyrənməyi də, onu qavramaq da bir o qədər çətindir. Yəni məsuliyyət tələb eləyir. Hər hansısa bir sahənə məşğul olanda bilirik ki, o sahədə sırf məsələn rəqs sahəsini deyək də məşğul oldum, öyrəndim, fəaliyyət göstərdim. Amma hər sahənin də ondan əlavə olaraq faydaları olur. Rəqsin məşğul olan gənclərə nə kimi faydaları var? Bununla bağlı istəyərdim, danışasınız. Rəqs deyərkən, rəqsin faydaları deyərkən insanın ilk olaraq ağlına sağlamlıq gəlir, gözəl qamət gəlir. Bir növ idman növü kimidir. Bəli, əsasən də orta yaş qadınlar yəni bunu arıqlamaq yolu üçün yəni istifadə edirlər, rəqsə yazılmaq istəyirlər. Yəni, amma yəni faydaları onu deyərdim ki, hər bir Azərbaycanlı olan şəxs birinci öz milli rəqsini bilməlidir, daha sonra digər rəqsləri bilməlidir. Deyərdim ki, yəni buna görə də yəni səbəbli yalnız sağlamlıq ola bilər, gözəl qamət ola bilər. Bəziləri yazılarkən daha çox uşaqlarda onurğa, yəni əyriliyi, skalyoz, belə xəstəliklər nəticəsində gələnlər də olur, yəni yazılanlar da olur, sırf yəni sağlamlıq baxımından. Yəni tam olaraq sağlamlığı üçün həm də bunun faydalarından uşaqlara da bir faydası da var ki, insanın özünə inamı olur deyərdim. Yəni mən bunu bacararam deməyi öyrədir rəqs insana. Aha, bax yaxşı. Maraqlı fikirdir həqiqətən. Murad bəy sizə danışın, buyurun. Rəqsin faydaları deyəndə istər balaca olsun, istər böyük olsun, rəqsin hər yaşda öz faydası var. Məsəl üçün uşaqların boy artımı olan yaşlarında onlar rəqsi gələndə onların boyları daha tez artır, daha gözəl formada artır. Həm də onların bədən fiqurası gözəl inkişaf eləyir. Bunun yəni özümüz şahidi də olmuşuq. Həm də xəyalimə demişkən bizim yanımıza həkim tövsiyəsi ilə gələn
valideynlər uşaqların getirirlər, məsəl üçün, onları da onurğa eğriliyi, çiyində eğrilik, hansısa bir ayaqda eğrilik, yəni. Mən istəyərdim birinci sırada əyləşən iştirakçımıza sual ünvanlayım. Yəni, hansısa bir rəqs növünə məşğul olursam mı və yaxud da marağım var mı? Xeyr, məşğul olmuram, amma belə rəqsə baxmağı xoşlayıram. Hansı rəqs növlərinə baxmağı daha ritim, çox sevirsən? Milli ritim, kobustan. Elə rəqslərdən xoşum gəlir, həm də lezginkadan da xoşum gəlir. Məncə, hər insan rəqs eləyə bilməz. Rəqs musiqini anlamalıdır rəqs eləyən insan, musiqi duyma olmalıdır. Hər insan da musiqi duyma olmur. Xalq dində desək, sümüyünə düşməlidir mahnı. Doğru səsləndirdin, musiqi duyma olmalıdır. Sənin hər hansısa bir rəqs növünə və yaxud da musiqi alətinə musiqi duymun var, yəni? Hansı da onu bilək? Belə sazla məşğul olmuşam. Saz musiqi alətinə. Belə deyək də, saz qədim musiqi alətimizdir. Bildiyimiz kimi, aşıqlarımız da musiqi alətində ifa edəndə hansısa bir rəqs də orada göstərirlər, nümayiş etdirirlər. Belə anlayışın varmı və yaxud da, belə deyək də, marağın varmı, hansısa özündə məşq etmirsənmi bu barədə? Çünki deyirsən, sazla məşğul olmuşam bir qədər. Belə rəqs etməklə məşğul olmamışam, amma şeirlə, sazla belə məşğul olmuşam. Şeir, daha çox şeirə marağım var. Mən bayaq da fikir səsləndirdim, indi də öz əlavələrimi eləmək istəyirəm. Buyur, dinləyək. Və mən düşünürəm ki, incəsənətin ən gözəl sahələrindən biri musiqi və rəqsdir. Çünki bunlar hər ikisi bir vəhdət təşkil edir. Musiqi olmasa rəqs də olmaz və rəqs olmasa musiqinin estetikası da olmaz. Əgər oxudan musiqinin estetikası olmalıdırsa, onunla bərabər həmçinin rəqs də olmalıdır. Amma düşünürəm ki, musiqi olmasaydı heç rəqs olmazdı. Burada professionallar bilərlər məncə, hər hansı bir rəqsi eləməzdən əvvəl onun musiqisi ilə uyğunlaşmalıdır. Çünki rəqsdə olunan bütün hərəkətlər musiqidə olunan sözlərin bədən dilidir. Biz əgər fikir versək ki, rəqslərin fonunda gedən musiqiyə, orada olunan sözlər bilavasitə bizə bədən dilindən çatdırılır. Bunu biz hind musiqilərinə baxdıqda görə bilərik ki, biz artıq orada nə istədiyini, nə demək istədiyini bir azərbaycanlı olsaq da, biz o hind musiqisində nə demək istədiyini də başa düşürük. Musiqi duyma olmayan heç bir kəs rəqs eləyə bilməz. Rəqsə olan maraq da musiqidən yaranır fikrimcə. Mən özüm musiqini çox sevirəm və bununla da məşğul olaram. Adətən xalq musiqilərimizdən, estradən yox, məhz xalq musiqiləri ilə və hər musiqini də dinlədiyi də istər ritmik, istər lirika və mən onun gözümün qabağında onun necə onunla bir səhnə hazırlamaq olar. Onunla necə rəqs eləmək olar, onu düşünürəm. Onu düşündüyücə də musiqi insana daha çox təsir edir, daha gözəl musiqini anlayırsan. Əgər musiqini dinləyərkən sən düşünmürsən ki, arxada nə var, bunu necə səhnələşdirə bilərsən, insanlara bunu çatdırmaq üçün hansı hərəkətlərdən istifadə edərsən, məncə onda bu lal bir musiqi olar. Yəni, musiqini daha çox dilə getirmək istəyirsənsə, onu insanlara daha gözəl çatdırmaq istəyirsənsə, onu əl hərəkətləri ilə daha gözəl çatdırmaq olar. Yenidən müəllimlərə müraciət etmək istəyirəm. Bir sualla ki, belə deyək də, hazır mövzu açılmışkən, ümumiyyətlə, rəqsə gəncləri, uşaqları götürərkən onların musiqi duyumuna üstünlük verirsinizmi, önəm verirsinizmi? Yoxsa elə sırf rəqsə həvəsi marağı varsa, həm bu bəsdir, deyərək yəni yazılırlar. Yox, yəni biz yanımıza gələn uşaqları, şəxsən mən özüm, məsəl üçün, geri göndərmirəm heç birini çalışdıqca. Onları dərsi keçirir. Həm də uşaq birinci gələn kimi kursa, onun musiqi duyumu varmı, bu 2 ay sonra, 3 ay sonra mahnının ritminə görə oynaya biləcəyimi, onu biz bilə bilmərik. O dərsi keçsin gərək, hərəkətləri öyrənsin gərək, ondan sonra o musiqini duya bilib, onu oynasın. Yəni, o birinci gələn kimi, onsuz da rəqs bilmir, hansı mahnını duyub oynaya bilər. Onun formada, onu birinci biz gəlir, o dərsi keçməliyə, ondan sonra o bacarığı öz içində rəqs qabiliyyəti varsa, oynayacaq. Oynamanı hamısı oynayacaq, yəni onun biraz gözəl, biraz pis. Amma yəni yenə də göstərəcək, fəaliyyət göstərəcək, özünü belə deyək də doğrulta biləcək. Əlbəttə. Xəyali xanım, indi sualla mən də istəyərdim müraciət edəyim, çünki sizdə öz rəqs qrupunuz var. Ona görə də siz necə eyni sualla müraciət edirəm ki, musiqi duyumuna önəm verirsinizmi, yoxsa gəldim rəqsə həvəsi varsa artıq yazıla bilər? Musiqi duyumuna bəli, ilk olaraq yəni o da yoxlanılır. Amma insanda bir də qeyd edirəm ki, həvəs olmalıdır birinci növbədə.
Çünki elə uşaqlar yəni qrupa yazılırlar ki, valideyn tərəfindən məcbur da yardım, hətta istəmədiyi bir yöndə. Yəni onlara məcburi şəkildə, yəni sən rəqqas olmalısan, özlərinin həvəs göstərdiyi sahəyə göndərmək istəyirlər. İstər milli rəqslərimizdə, digər rəqslərdə, elə hətta gimnastikada belə 3 yaşında, 4 yaşında uşaqları sən gimnast olacaqsan deyib göndərirlər. Yəni mən bunun yəni tərəfdarı deyiləm belə, yəni övladlarının yəni həvəs yoxdursa, yəni uşaqda nə qədər istəyirsənsə alınan deyil. Amma bunun tam əksi də olur bəzən. Uşaq olur ki, yəni valideyn tərəfindən göndərilir və yaxud o dərəcədə yəni hələ ki rəqsimizi, milli rəqslərimizi bilmir, nə olan şeydir bilmir, ya sadəcə izlədiyi qədərincə sevir. Amma rəqsə yazıldıqdan sonra adicə gimnastikanı deyərdim ki, gimnastikaya gələn uşaqlar ilk olaraq çətinlik çəkirlər dərslərimizi də. Oynamaq istəmirlər, çünki bildiyimiz kimi gimnastik hərəkətlər çox çətin hərəkətlərdir. Bir müddət sonra, bir 2-3 ay sonra isə yəni qrupa həmən o uşaqların fikri daha yəni, əksinə olur. Deməyərdim ki, hətta hər gün belə rəqsə gəlmək istəyən uşaqlar olur ki, yəni davamlı olaraq məşğul olmaq istəyirlər. Daha yəni böyük sevgi yaranır onlarda. Təbii ki, bu da müəllimin özündən asılıdır deyərdim. Yəni həm rəqsimizi sevdirməyindən, həm də özünü sevdirməyindən asılıdır. Nəinki müəllimi sevərək gəlməlidir, həm də keçdiyimiz dərsləri sevməlidir uşaqlar. Mən də qatılıram fikrinizə. Yeri gəlmişkən belə bir mövzu açmışkən sual ünvanlayım ki, belə deyək də, məcburi rəqsə yazılan valideyn istəyi ilə yazılan uşaqların, gənclərin belə deyək də, uğurları daha çox üstünlük təşkil edir, yoxsa öz həvəsi ilə müraciət edib bu rəqsə, yəni fəaliyyət göstərib, hansının uğuru daha çox üstünlük təşkil edir, hansı daha tez qavrayır, daha tez özünü göstərir yəni bu rəqs növündə? Təbii ki, öz istəyi ilə gələnlərdə daha tez alınır, çünki valideyn tərəfindən göndərilən uşaqlarda zaman alır. Bəzənsə elə olur ki, yəni valideyn tərəfindən göndərilən uşaqlar bir neçə müddət gəlir, onların da yəni zamanı boşa gedir, yəni ortada nəticə olmur da. Artıq yayınırlar, yəni, gəlmək istəmirlər. Bəli, gəlmək istəmirlər, qəti qərarda olurlar. Yəni sən nə qədər sevdirməyə çalışsan da, onların artıq öz yəni məqsədləri olur istədiyi yönünə qarşı. Yəni amma o istədikləri yönə gedə bilmədiklərinə görə, istədiyi sahəyə yəni məşğul ola bilmədiklərinə görə rəqsdən daha da soyulurlar, qaçırlar belə də. Dayandırırlar artıq, uzaqlaşırlar belə Bəli. Deyək. Belə bir sual maraqlıdır mənə. Ümumiyyətlə bu yetişdirdiyiniz tələbələr arasında hansı festivallara göndərdiyiniz, yönləndirdiyiniz, iştirak edənlər, uğur qazananlar varmı? Bundan əlavə də istəyərdim öz uğurlarınız haqqında da danışasınız. Hansı uğurlar əldə etmişsiniz? Nə kimi yüksəkliklərə belə deyək də addımlar atmışsınız bu sahənə? Əlbəttə ki, rəqsə gələndə yəni insanda uğur yaranır, tanınırsan və uğurlar əldə edirsən, bu da yəni çox böyük bir inkişafa səbəb olur. Biri özümdə yəni bunu demək istəyərdim. Rəqsdə yəni qrupda olan uşaqlar rayon tədbirlərində iştirak edirlər, zona yarışlarında iştirak edirlər. Hətta xarici ölkələrdən dəvətlər gəlir bizə. Onlarda yəni çıxış etmişik. Hətta elə bu gün yəni 2014-cü ildə bu günə tarixin bu günündə mən Türkiyədə idim, yəni festivalda özüm iştirak edirdim. Keçən il bu vaxtda. 2014-cü ildə. 2014-cü ildə. Bəli. Yəni, qeyd etmək istəyərdim ki, yarışlarımız olur, yarışlarda iştirak edirik, hətta rayon tədbirlərində iştirak edirik. Eyni sualı sizə də yönləndirmək istəyirəm. Maraqlıdır, belə deyək də, qrupunuzda və yaxud da tələbəniz olan hansısa bir gəncin, hansı festivalda iştirak etməsi, uğur qazanması, siz üçün ən böyük uğur hansı olub, yəni bu yetişdirdiyiniz tələbələr arasında? Bundan bağlı istəyirəm. Hələ bil ki, bizim keçdiyimiz bu kurslarda, şəxsi kurslarda, biz orada böyük festivallara falan uşaqları göndərmirik çox. Bizdə ən çox dövlət tədbirlərində, rayon tədbirlərində və şənliklərdə daha çox uşaqlarımız iştirak edirlər və orada özlərinə görə müvəffəqiyyət qazanırlar. Aha, ən böyük uğurunuz sizə görə, yəni tələbələriniz arasında hansı olub ki, siz qürur duyursunuz? Yəni bu uğurların daha çox olmasını istəyirdiniz. Mənim qürur duyduğum ən gözəl şey tələbələrimin gözəl rəqsi öyrənməkdi. Yəni ondan sonra onlar artist uğur qazansınlar. Gözəl rəqsi öyrənsələr mənim üçün ən gözəl qürur odur. Belə verilişimizin artıq sonlarına yaxınlaşırıq. Sonda bilmək istərdim, hansı da bir səsləndirmək istədiyiniz fikriniz varsa, buyurun dinləyək sizi.
Mən deyərdim ki, bir daha təşəkkür edirəm ilk öncə, yəni qonaq kimi dəvət etdiyinizə görə. Demək istəyərdim ki, rəqs sənəti, milli rəqslərimiz təbliğ olunmalıdır hər yerdə, yaşadılmalıdır. Əsasən də bunu biz müəllimlər yaşatmalıyıq, insanlara sevdirərək ötürməliyik. Buna görə də tədbirlər çox keçirilməlidir. Daha sonra mən istəyərdim ki, məktəblərimizdə də hətta dərsliklər olsun. Dərsdən sonra bir dərnək kimi, yəni uşaqlara dərsdən əlavə olaraq milli rəqslərimiz, rəqs dərsləri keçirilsə daha yaxşı olardı. Buyurun Murad Bey, sonda sizin fikirlərinizi də alaq. Son olaraq mən Qafqaz TV-yə öz təşəkkürlərimi bildirirəm, belə gözəl verilişi bizi çağırdıqları üçün. Biz təşəkkür edirik sizə, dəyərli vaxtınızı ayırıb gəlib iştirak etdiyinizə görə. Belə bir verilişimizin də sonuna gəlib çıxdıq. Mövzumuz rəqslə bağlı idi. Rəqs mövzusu ətrafında maraqlı müzakirələr apardıq. Müzakirədə iştirak edən qonaqlarımız Xəyalə xanım və Murad bəy sizə təşəkkürümü bildirirəm. Dəyərli vaxtınızı ayırıb gəlib iştirak etdiniz. Bundan əlavə müzakirədə fəal iştirak edən auditoriyamıza da öz təşəkkürümü bildirirəm. Aktiv oldular. Belə geyimə görə Lady Style mağazalar şəbəkəsinə, saç və makyajıma görə isə Əsmər xanıma özlərinin təşəkkürümü bildirirəm. Növbəti buraxılışlarda, verilişimizin növbəti buraxılışlarında görüşmək ümidi ilə hələlik deyirəm. Salamat qalın.